Salam. Dəyərli SNTB izləyiciləri, sizinlə mən müstəqil jurnalist Orxan Ağayev də. Bilirsiniz ki, dünənləri Xanqəndində Qondarma Respublika öz 30 illik müstəqilliyini qeyd elədi. Mən buradan üzümü ölkənin prezidenti İlham Əliyevə tutmaq istəyirəm. Niyə görə İlham Əliyev Xankəndində parad keçirilməli. Niyə görə Xankəndində həqiqətən də ermənilər toplaşmalıdır? Niyə görə Ermənistan parlamentinin 20 nəfərdən artıq heyəti Xankəndində iştirak etməlidir? Bəs Qarabağ Azərbaycan idi deyirdin. Bəs bəhalqın kasıb balalarını yığdın hamısını bir avtobusa apardın döyüş bölgəsinə. Şəhid edənləri şahid etdin, qazı edənləri qazı etdin. Bu günləri o qazilər baxımsız vəziyyətdədir. Bu günləri o şəhid ailələri baxımsız vəziyyətdədir. İlham Əliyev. Mənim suallarıma cavab verə bilərsənmi? Bax, necə olur ki, indi mən izləyicilərə e, videolar təqdim edəcəyəm və izləyicilər də istəyirəm ki, bu videolardan bir dərs çıxartsınlar özləri üçün. Ki İlham Əliyev Azərbaycan xalqını nəyə görə aldadır? Mən bilirəm bu sualın cavabını. Öz hakimiyyətini uzatmaq üçün. Gəlin bir yerdə izləyək bax bu videonu. Bak bu oğlanların sayesinde sen hadrutu almasan. Buyurak izleyelim. Sevinmeliyiz. <laughs> <laughs> Allahın salamı olsun Azərbaycan əskərinə. Allah sizləri qorusun. Əziz zabitlər, əziz əskərlərimiz. Siz kasıb balalarsınız. Siz mərd insanlarsınız. Sizin qarşınızda Mən şəxsən bir bloqer olaraq başa əyirəm. Bu günləri hadrutu alan bax bu canavarlar. Burada şahid olanları da var, qəzi olanları da var, sağ qalanları da var. Yəqin kimlərsə izləyərsə bilir. Bax bu oğlanların sayəsində İlham Əliyev sən bu günləri təmir yumruq qaldırırsan.dirsən təmir yumruğun var, nəyin var. Kəlin indi isə ikinci videonu təqdim edeyim sizə. Buyuraq izləyək. Burada adı dediyim çək şükən. Xəlifə tərəfi gördünüz sağa. O da şükən. O bizdə deyil. Yox. Şükən o nədir? Bu bu videonu bir de izleyeceksiniz. İstemirəm sizi yoğurum. İsteyirəm ki, düzgün analiz eləyək. Ora deyir, şu kənddir. isə sual verir. Orada, ora bizdə deyil. Deyir, xeyir. Esker olup onu diyen, yoksa adı bir Azərbaycan vətəndaşı olub, imanımı yandıra bilmərəm. Amma görünən odur ki, o insan bilmir ki, ora bizdədir ya bizdə deyil. Ona görə o sualı verir. İstirəm həmin videonu bir də izləyək diqqətlə. Burada, amma dediyim çəki şüşə. Hə, hmm. axı tərəfdir. Nə o, tarifi, gördüm, daha. Amma da şüşədir. O bizdə deyil? Yox. Şüşə məndə. Bu budu düşkənd budur. Kənd dragonda yuxarıda toplanır. Eşitdiniz? Bəli. Şuşa şəhərindən başqa Şəhanın 38 kəndi var. Bunun yalnız 4 Azərbaycan ordusu nəzarət edir. Qalan 34 kəndinə isə ermənlər nəzarət edir. İlham Əliyev. Bəs ermənlər kapitulyasiya imza atmışdı. Ermənilər təslim olmuşdu. Qarabağdan erməni qüvvələri çıxarılacaqdı. Hanı bu vədlər? Hə? Xalının sülh məramları. Sülh məramları demişkən, sənin sülh məramların bu günləri Ağdərədə ermənilər üçün su bazası tikirlər. Vaxtı Sən təyin elədiyin sülh məramlılar Ağdərədə son boru tikirlər ki, öz qardaşları susuzluqdan yanmasınlar, onların su tələbatlarını ödəsinlər. Bu sülh məramlılar Erməniləri silahlandırırlar. Sən məgər bunları bilmirsən? Bu sülh məramüllər heç vaxt bizə sülh gətirə bilməzdir. Bunlar məğər başlamayıblarmı müharibəni? Bunlar məğər salmayıblarmı Azərbaycan-Erməni münaqişələrini? Bunlar iki xalqi bir-birinə düşmən eliyən bax bu ruslar olmayıblarmı? Təbii ki, bunlar olublar. Amma sən bu günləri Rusiyanın siyasətini dəstəkləyirsən, sən Rusiyanın prezidenti Vladimir Putini birbaşa dəstəkləyən adamsan, çünki onun sifarişlərini Azərbaycanda icra edirsən və belə də olacaq axıramız. Nə qədər ki sən hakimiyyətdəsən, Azərbaycan xalqı ancaq itki verəcək. Azərbaycan xalqı ancaq şəhid verəcək. Azərbaycan xalqı ancaq qazi verəcək. Azərbaycan xalqı heç vaxt irəli gedə bilməyəcək. Niyə görə? Çünki bizim başımızın üstündə duran vursun ajanıdır. Bizim başımızın üstündə duran oğrudur. Bizim başımızın üstündə duran Azərbaycan xalqının düşmənidir. Mən İlham Əliyevdir. Mən sənə sual verirəm, İlham Əliyev, bu günləri Azərbaycan xalqını hara aparırsan? Mən deyim harə aparırsan. Uçuruma, bataqlığa, növbəti müharibəyə. Hansı ki, o müharibədə biz ermənilərlə deyil, artıq ruslarla müharibə aparmalı olacağıq. Həm ruslarla, həm ermənilərlə. Və bu günləri Şuşa blokadadadır. Özünüz də bilirsiniz, Şuşada xidmət ediyən əskərlər də bilir daşaltıda olan əskərlərimiz oranı öz qanları bahasına alan əskərlərimiz, şəhid olan əskərlərimizin ruhu qarşısında nə cavab verəcəksiniz? Şəxsən İlham Əliyev və dırnaq arası milli ordumuzun generalı Müdafiə Naziri Zakir Həsənov Zakir Həsenov başı Vəfa Şərifovaya qarşıb. Bu gülçü məaydındı, o Azərbaycan ordusu maraqlı da deyil. Çünki öz evladlarını orduya göndərməyib, müharibə vaxtı iştirak edə bilməyib. Necə ki Azərbaycanın prezidenti İlham Əliyev öz evladını müharibə vaxtı bizlətdi. Eləcə də bütün məmurlar, deputatlar. Mən isə bu sualın cavabını axtarıram. Elham Əliyev. Azərbaycan xalqını nə vaxta kimi qırmaq fikrim var? Pandemiya ilə belə qırırsan, aclıqla belə qırırsan, uşaq pulu vermədən belə qırırsan, kasıp balalarımızı muharebe adıyla ele qırırsan, türmelerde işkence altında asker zabitlerimizi ele qırırsan, günahsız insanları türmelerde işkence vererek öldüttürüp ele qırırsan, şerleyerek onları hapselemeyle ele hayatlarını kutu edirsən, bak bu sualları ne kadardı bu suallar sənə ünvanlaşdır suallar çıxıb bunları sən izah edə bilərsənmi xalqa yoxsa şüşəyə gedib 5-6 dənə yaltağı da yanına qoymusan elə bilirsən ki səndən yoxdur O 5 5 6 yağ otaq ki var sənin bu günləri ətrafında yer alır. Bəs onlar bilmirlər ki, bir gün, bir gün bu xalqa cavab verməli olacaqlar. Bir gün bu xalqın qarşısında onlar öz dizlərini atıb yalvaracaqlar ki, ay Azərbaycan xalqı, məni bağışla. Onda nə cavab verəcəklər o insanlar? İlham Əliyev xaindir, satqındır, diktatordur. Anladınız, hamımız bildik bunu. Hamımız da bunu qəbul edirik. Bəli, bunlar budur. Bunlar Azərbaycan xalqının milyonlarını, milyardlarını talan edəyən, Azərbaycan xalqının hesabına küçü olan şəxslərdir. Bunlar Azərbaycanın nə olduğunu ya Azərbaycançılığın nə olduğunu bilməyən insanlardır. Bunlar heç vaxt Azərbaycan xalqının irəliyə getməsini istəməz. Bütünləri bunları qoy keçsinlər yalandan şada abidətsinlər, bülbülün heykelini atsinlər, düzətsinlər. Polad Bülbül oğlu da gəlsin Orda İlham Əliyevə yaltaqlıq eləsin. Kimdir Polad Bilbiloğlu? Polad Bilbiloğlu Rusiya da Azərbaycan səfiridir. Rusiya da insanlarımızın bir dənə yaralı barmağını bu insan sarmayıb. Bu insan Rusiya da nə qədər tutulan insanlar var. Nə qədər əzab çəkən insanlar var. Nə qədər bazarlarda e, haqsızlıqla üzləşən insanlar var. Bir dəfə onların xeyrinə bu insan qərar qəbul edə bilməyib. Bir dəfə Azərbaycan səfirliyi orada öz vətəndaşını qorunmayıb. Polad Bülbüloğlu şəxsiyyətsiz İlham Əliyevin köləsi, nökəri Azərbaycan xalqını təhqir edən bir nüsurdur. Sənin ətrafın budur İlham Əliyev. Kim ki səni tərifliyir, yalandan sənə əl çalır. Səbəllər cavab verməli olacaqlar Azərbaycan xalqına. Gec tez bu xalq ayağa qalxacaq. Gec tez bu xalq səni devirəcək. Bu belə getməyəcək. Sən bu illəri sülh məramımları gətirdin. Qarabağə yerləşdirdin. Azərbaycanın müstəqilliyinin 30%-nı aldın, 70%ı bizim müstəqil. Amma mənim bu illəri Türk qardaşım. Mənim bütünlər Türk əskərim. Müharibə vaxtıdır. Hər bir ölkənin NATO-larına, hər bir ölkənin sanksiyalarına sinə, sinə gələn Türkiyə, Pakistan, Azərbaycanı dəstəklədi sonuna qədər. Eşq olsun Türkiyə və Pakistana. Kim Azərbaycanlı dəstəyliyib onlara? Ancaq sən bu günləri Türk ordusunu Azərbaycandan çıxardırsan. Niyə yaratmadın Türkiyənin bazalarını Azərbaycanda? Sənin ağa sənə izin vermədi. Ona görə yaratmadın. Bir əldə heç vaxtsa iki qarpız tuta bilməzsən. Təbii ki, bu qarpızın birini yerə qoymalısan ki, bir qarpızı əlində tutasan. Sən bütünlərə Azərbaycan xalqına yalan danışırsan və özünü prezident elan eləmisən. Özünə prezident deyirsən. Məgər prezidentə yaraşarmı bu? Yalan danışmaq, Azərbaycan xalqının balalarını aparıb şəhid eləmək, qazı eləmək, sonra onları baxımsız vəziyyətdə buraxmaq. Bütünləri İlham Əliyev, sənin əlin çox qana batıb. Sən vaxt gələcək, sən bunların hesabını verəcəksən. Vaxt gələcək bu xalq səndən o hesabı soracaq. Kimsə qorxur, səsini çıxarda bilmir. Kimsə deyir, nəyə lazımdır. Amma o insanlar da bir gün meydanlara gələcəklər. Çünki onlara da deyəcək o təpildən Onların da qapısı döyüləcək. Onlar da balalarını itirəcəklər. Çünki sənin qoyurduğun hakimiyyət yalnız Azərbaycan xalqına bəla gətirib. Yalnız Azərbaycan xalqının evladıqlarını əlindən alıb. Hərəsini bir vasitə ilə. Sən İlham Əliyev Yağ yağ rejimi, siz hakimiyyətə qanla gəlmisiniz və bu hakimiyyətə qanla gəldiyiniz müddətdə Azərbaycan xalqı üçün nə etmisiniz? Bəlkə uşaq pulları verirsiniz, bəlkə tibbi sığorta var ölkədə, bəlkə Azərbaycan səhiyyəsi genişlənib, inkişaf eliyib. Bəlkə də bizim təhsinimiz artıb. Bəlkəm Azərbaycanda rüşvətxorluğun kökü kəsilib. Bəlkə bu haqsızlıq artıq bitib. Bəlkəm artıq məhkəmələr həqiqətən də sifarişlə deyil, konstitusiyanın qoyduğu maddələrlə artıq öz işlərini aparırlar, icra edirlər. Xeyr. Bəlkə ölkədə Siyasi məhbusların sayı azalıb. Bəlkə də ölkədə haqsız yerə tutulanların sayı azalıb, bizim xəbərimiz yoxdur. Necə oldu? Niyə? Xankənddə Qalib Günlər Qondarma Respublikanın dırnaqarası prezidenti özü nə deyən və Ermənistan parlamentindən 20 nəfərdən artıq heyət gəlib orada müstəqillik günü keçirir. Azərbaycan tərəfi heç bir NATO vermir. Sür məramlar heç olmamış kimi davranır, sanki belə də olmalıdır. Xalq isə susub. Xalq hər şeyə susqun yanaşır. Siz anlayın, siz nə qədər susqun yanaşacaqsınız? Bir o qədər də itirəcəksiniz. Siz nə qədər susacaqsınız? Bir o qədər bu hakimət üzərinizə gələcək. Artıq gəlib də. Artıq dalana dırənmişik. Artıq dalana dırənmişik, çıxış yolumuz yoxdur. Bir çıxış yolumuz var. Bu hakimətin üzərinə getmək. Nə qədər olar? Nə qədər əzmək olar? Nə qədər tapdalamaq olar? Nə qədər haqqları yimək olar? Nə qədər balalarımızı qüdə azər vermək olar? Məgər bir valideyn öz balasını Bilərəkdən ki bu oyundu. Bü günlər İlham Əliyev oyun oynadı. Və onun balası şəhid olub, yaxud qəzə olub. O valideyn susursa, deməli o valideyn Daimənd bilmərəm, daha nə deyim o insana. Əgər sən bü günləri öz balan üçün susursanssa, öz balanın haqqını tələb eləyə bilmirsənsə, ya sənin balan şəhid olubsa, Sən buna göz yumursan ya özünü öldürürsən. Xeyr, öldürmək lazım deyil. Mübarizə aparmaq lazımdır. Bu diktatorla mübarizə aparmaq lazımdır. Öldürmək bu çıxış yolu deyil. Bütünlər hər bir Azərbaycanlı qabağına bir məqsəd qoymalıdır. Biz yaxşı yaşamalıyıq. Biz rus qoşunlarını Rus bazasını Qarabağdan çıxartmalıyıq. Biz Azərbaycanın ərazi bütövlüyünə təmin etməliyik. Biz neftdən, qazdan gələn gəlirlə xalq sahib olmalıdır, 50%-na. Uşaq pulu Azərbaycanda bərpa olunmalıdır. Təhsilimiz inkişaf etməlidir. Polisimiz inkişaf eləməlidir. Məhkəməmiz inkişaf eləməlidir. Media azad olmalıdır. İnsan haqları azad olmalıdır. Qadın azadlığı azad olmalıdır. Nəğər. Büyunləri. Bunu xalq eləməlidir. Büyunləri bunu xalq istəməlidir yoxsa çox milyardlarımızı oğurayacaqlar. Hələ oğurublar. Gör nə qədər oğurlayıblar. Nə qədər pullar çıxardıblar ölkədə? Niyə? Niyə sənin pulunu çıxartmalıdır? Hansısa İlham, hansısa Mehriban və digər nazirlər, deputatlar, izrabaççılar, bunlara yaxın olan kəslər. Niyə görək kiminsə oğlu gedib 2 milyonluq saat vurmalıdı gol olduğuna. Niyə görək kiminsə e, deməli oğlu gedib qoluna 4 milyon yarımlıq saat vurmalıdır. Sən niyə vurmursan? Ay mənisizdən insansan. Çünki yoxundur. Çünki bu xalqın pulunu sən oğurlaya bilməsən. Xalqın pulunu oğruyanlar oğurlayır və Bunu acıq kimi də bu xalqı yedizdirirlər. Mən isə nə deyirəm? Mən deyirəm ki, İlham Əliyevə nəyin ki evladımı ayaqqabımın bir taynını da belə etibar eləmərəm. İlham Əliyev, sən istefaya getməlisən. Bunu isə xalq tələb eləməlidir. Bunu isə xalq meydanlara çıxıb Şəhid anaları, qazilər, qazilərin anaları, ataları və uşaq pulu ala bilməyənlər, tibbi sığorta ala bilməyənlər, haqsızlığa məruz qalanlar, siyasi məhbus valideynləri və ailələri, tərtəlişi, Gəncəşi, Nərdaranişi, İsmailli bu insanlar meydana çıxmalıdır meydana axışın ki haqqınızı deyə biləsiniz. Polis sənin qulun olmalıdır. Polis Azərbaycan xalqına xidmət etməlidir. Polis diktatora xidmət etməli deyil. Bu gün isə polis İlham Əliyevə xidmət eləyir. Xalq isə onun umrunda belə deyil. Birləşin ki bu İlham Əliyev rusun əjanından xilas olaq. Hamımız birlikdə. Təşəkkür edirəm. Mən siyasi bloqer, müstəqil jurnalist Orxan Ağayev. Bu günləri İlham Əliyevin yalanlarını üzə çartmışam. Dəfələrlə çıxartmışam. Və bu günləri də eynisini edirəm. Çünki bu xalq ayılsın yalandan İlham Əliyevə şapalah told me haqqını tələb elə. Haqqını tələb elə ki haqqım pozulmasın. Şəhərverenin izlədiniz, Şəhərdə də qal.